Sosial şəbəkələrdə yeni dələduzluq üsulları ortaya çıxıb. Tanınmış şəxslərin fotolarını paylaşır, onların dilindən hansısa iş birliyinə dəvət edilir. Bəzən hətta həmin şəxsin səsi klonlaşdırılaraq onun dilindən mətn səsləndirilir. Fonda tanınmış aparıcı bannerdə təcili xəbər başlığı. 8000 manat qazan borçlarını bir günə bağla. Bu tərz reklamlardan biri ARB24 televiziyasının aparıcısı Rəhman Rəsulun fotosundan istifadə edilməklə paylaşılıb. Təbii ki, mən deyiləm. Çünki paralel olaraq təkcəmə yox. Mənim həmkarlarımın da fotoları sosial şəbəkələrdə istifadə olunur. Amma tamaşaçıların da gördüyü kimi bu sadəcə efir vaxtı, canlı yayın vaxtı çəkilən bir fotodur. Təbii ki, normal insanlar heç vaxt bu cür anormal oyunlara, layihələrə dəstək verməzlər. İnsanlar da bilsinlər ki, bu saxta oyundur. Sadəcə dələduzluq yolu ilə insanlardan hansısa formada pul oğurlamaq məqsədi güdür. Biraz ikrah hissi yaradır insanda. Çünki məğzinə varanda da görürsən ki, bu real bir şey deyil. Yəni, kiber dələduzluğun sayını azaltmaq üçün maarifləndirici tədbirlərin sayı çoxalmalıdır. Dövlət qurumlarında kiber gigiyenika mövzuları təbliğ olunmalıdır, deyir mütəxəssislər. Cəmiyyət maarifləndirməsə, biz baxırıq ki, burada bir aydır, iki aydır bu qədər televiziya verilişləri gedir, müsahibələr verilir, amma hələ də bu tələyə düşən insanların sayı gündən günə artır. Dələduzların istifadə etdiyi simalar cəmiyyətin inandığı, etibar etdiyi insanlar olur. Məşhur simaların heç özlərinin də xəbəri yoxdur bundan. Öz əməkdaşlarımızla bu barədə danışdım, heç özlərinin də xəbəri yoxdur. Sonra bəzilərinin xəbəri oldu ki, bəs belə bir layihə var. Əslində dırnaqarası layihə deyərim buna ki, həmin layihədən öz məqsədləri üçün istifadə edirlər. Bu kimi reklamlara aldanmasınlar. Ekspert deyir ki, ölkəmizdə kiber dələduzların sayında artımın digər bir səbəbi qeyri-standart mühitdə kiber mütəxəssislərin yetişdirilməsidir. Lisenziyasız, standartları bəlli olmayan şəxslər kiber mütəxəssisliyi üzrə dərslər keçdiklərini elan edirlər. Mütəxəssis yetişdirməyə başlamaq, yəni bir sinlabusumuzun bir standartı olmadan, heç bir beynəlxalq standarta əsaslanmadan, tamamilə bir mütəxəssisin öz səviyyəsində başqa bir mütəxəssis yetişdirmək o qədər də məqsədə uyğun deyil deyə düşünürəm. Bunun üçün kvalifikasiyalı mütəxəssislər, mentorlara ehtiyac var və onlar da müəyyən sertifikatlaşmış mentorlar olmalıdır. Beynəlxalq ən az 5 il, 10 il təcrübəli mentorlar olmalıdır, müəllimlər olmalıdır. Burada ola bilər ki, video çarxlar olsun, ola bilər ki, ola bilər infografikalarla, yəni insanlar oxuyaraq daha çox yox, vizual daha yaxşı qəbul edir məlumatı və bu istiqamətdə onlara vizual çatdırmaq üçün bu məlumatları, video çarxlar, infografikalar, müəyyən qrafikalardan istifadə olunub. Cinayət Məcəlləsi isə bilə-bilə yalan reklam edənləri cəzasız qoymur. 198-ci maddədə göstərilir ki, tamah məqsədi ilə bilə-bilə yalan məlumatlardan reklamda istifadə etmə xeyli miqdarda ziyan vurduqda, ziyanın 2 mislindən 3 mislinə dək miqdarda cərimə və ya 2 ilə dək müddətə islah işlər və ya bir ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Eyni əməllər küllü miqdarda ziyan vurduqda isə ziyanın 3 misli miqdarında cərimə və ya 2 ilədək müddətə azadlığın məhdudlaşdırılması və ya 2 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Əsas olan isə bu reklamlara aldanmamaqdır. Aidə Zərgərli, Manaf Əzizli, Şamo İsmailov, ARB Xəbər.